Azərbaycanda qədimdən alaçıq mədəniyyəti olub. Alaçıq, yəni çadır mədəniyyəti. Hətta bu söz ilk dəfə Xaqani Şirvaninin qəsidələrində işlədilib. Deyib ki, Şirvan dağlarını türk və türkmənlərin qırmızı çadırları, lalə gülləri kimi bəziyir. Bax, 11-ci əsrdə alaçıq sözü işlənir. Bəli, indi də Azərbaycanın bax bu səfalı mənzərələrini alaçıqlar bəziyə bilər. Əgər bizdə çadır turizmi inkişaf etsə, bilirsən ki, bizdə ümumiyyətlə turizmin bütün növlərinin inkişafı üçün mümkün şərait var. Və həmçinin əlbəttə ki, çadır turizmi. Görək, sujet bu barədədir. Görək, müxbirimiz bununla bağlı hansı məsələləri, hansı məqamları bizim diqqətimizə çatdırmaq istəyib. Yayın gəlişi ekoturizmin daha sadə növlərini aktuallaşdırır. Onlardan biri də çadır turizmidir. Ölkəmizdə turizmin bu növünün inkişafı üçün kifayət qədər potensial var. Sovet dönəmində çadır turizmi yaxşı inkişaf etmişdi. Xüsusən də Quba və Navran zonasında çadır turizmi həm şənbə, bazar günü insanlar gedib istirahat edirdilər. Az təminatlı insanlar üçün bir şəraitdir. Tələbə gənclər üçün, təqaüdçülər üçün bir şərait yaradı ki, ucuz turizm növüdür. Şimal şərq bölgəsi, şimal qərb və cənub bölgəsi çadır turizm üçün müvafiq yerlərdir. Çadır turizminin inkişafında turizm şirkətləri də maraqlı olmalıdırlar. Ən azı ona görə ki, turizmçilər buradan vasitəçi kimi gəlir əldə edə bilərlər. Onlar çadırların quraşdırılması üçün nəzərdə tutulan məkanları turistlərə tanıda və ya bunun üçün hətta xüsusi tur paketləri hazırlaya bilərlər. Çünki ekoturizmin bu növünə tələbat var. Çadır düşərgələri yaratmaq, çadır turizmini inkişaf elətdirmək burada aşağı büdcəli turistlərdən deyil, hətta yuxarı kateqoriyaya aid, yuxarı yüksək büdcəli turistləri də şamil eləmək olar. Çünki bu bir hobbidir. Turizm şirkətləri də özləri çadırla təmin edə bilərlər. Eyni zamanda həmin əraziləri turizm şirkətləri müştərilərə, turistlərə təqdim edə bilər. Turistlər də öz vəsaitlərində aldıqları çadırlarla həmin yerdə qurub yaşaya bilərlər. Bəs turizmin bu növünü inkişaf etdirmək üçün ilk növbədə hansı addımlar atılmalıdır? Müvafiq turizm qurumları bu işlə mütləq ciddi məşğul olmalı, onun standartları hazırlanmalı, məkanlar, yerlər seçilməli, xüsusən də meşələrdə, təbiətin gözəl guşələrində, bulaq başında olan yerlər seçilməli. Bunlar təbii ki, sanitar yeni normalara, təhlükəsizlik qaydalarına riayət olunmalı və həmin yerdə çadır turizmini qurmaq olar. Ekspertlərin fikrincə, ölkəmizdə ən azı 6 ay çadır turizmini inkişaf etdirmək mümkündür. Xatırladım ki, alaçıq sözü rus dilində də var, laçuqa, yəni belə də, biraz belə amana. Sən hər dəfə belə maraqlı məlumatlar verirsən, Həmid.